Əzməyə yapar yeydər, apar yeydər. Su gələr yapar yeydər. Dünya bir pəncərədir, hər gələn baxar yeydər, baxar yeydər. Xoş gördük siz istəkli tamaşaçılar. Heykəllər, monumental abidələr hər bir şəhərin yaraşığıdır. Bakını haqlı olaraq abidələr şəhəri adlandırırlar. Yaşanmış tariximizin uzaq əksədası olan bu sənət nümunələri möhtəşəmliyi, əzəməti ilə gözəl paytaxtımızın müdrik simasına bənzərsiz bir görkəm verir. Bu dəfəki söhbətimiz Azərbaycan heykəltaraşlığının görkəmli nümayəndələrindən biri, kamil sənəti ilə ürəklərdə əbədi heykəlini ucaldan xalq rəssamı, dövlət mükafatı laureatı, qüdrətli heykəltaraş Cəlal Qaryağda haqqında. Джалал Каряғды – это один из корифеев азербайджанской скульптуры, причем один из основоположников азербайджанской монументальной станковой скульптуры. О Джалале говорить можно много, и даже если человек был бы более, так сказать, подготовленный, ну, писатель какой-нибудь, новелист, допустим, он бы мог рассказать несколько, ну, может быть, с десяток новелл о его жизни и о его творчестве, о тех событиях, которые сопровождали его жизнь. Мен фәхр эләп ки, бәле бер дахи инсаны, һәм таләбәсе булмышам, һәм хаят юлдаш булмышам. 40 ел бер ердә хаят сөрмиш без ондан. Ona фәхр эләрәм. O elə bir insan idi ki, ondan asan olurdu ona görə ki, o özü elə bir aura yaradırdı ki, ondan adam özünü sərbəst hiss eləyirdi. Öz ürəyini, öz sirrini, nə varsa ona sərbəst danışa bilirdi, yəni azad danışa bilirdi. Çətin idi ona görə ki, 20-ci əsrin apogeyinə qalxmış bir sənətçi idi. O monumental bir əsərlər yaradırdı. Baxanda deyirdin, insan belə bir əsərləri yaradan adamdan sadə olmaq doğrudan da çox çətindir. Cəlal Qaryağdı 1914-cü il iyulun 15-də Şuşada doğulub. O, Qarabağın məşhur Qaryağdılar nəslindəndir. Əmsi Cabbar kimi atası Məhərrəmin də gözəl səsi olub. Həftədə bir dəfə cıdır düzünə gedər, məlahətli səsi, bülbül cəhcəhli zəngülələri ilə taytuşlarını başına toplayıb onları fiziyab edərdi. Şuşadakı evlərində gözəl divar rəsimləri vardı. Marağını gizlətməyən balaca Cəlal rəsimləri öz uşaq doyumu ilə köçürərmiş. 5 yaşında anası Fatma xanım vəfat edir. Xalası Aftabla nənəsi Sonanın himayəsində böyüyür Cəlal. Atası tacir kimi səfərlərdən gələndə ona şəkilli kitablar gətirərmiş. Balaca Cəlal bu şəkillərə elə aludə olardı ki, gördüklərini ambarlarından tapdığı kiçik kömür parçaları ilə təkrar-təkrar döşəməyə, divarlara çəkərdi. Mülkünü belə kömürlə bəziyən nəvəsinin bu hərəkəti Sona nənəsini hövsələdən çıxarardı. Rəsmə marağını görən atası növbəti səfərdən Cəlala sulu boyalar və albomlar gətirir. İllər ötdü. Cəlal 12 yaşına çatanda atası Məhərrəm də dünyasını dəyişdi. Böyük əmisi, muğam sənətimizin klassiki Cabbar Qaryağdı Cəlalı Bakıya gətirir. Çəkdiyi şəkillərdən rəsmə meyilli olduğunu görüb, onu Bakı rəssamlıq məktəbinə aparır. İxtisas imtahanından uğurla çıxan Cəlal rəssamlıq şöbəsinə qəbul olunur.
Məktəbdə xüsusi heykəltaraşlıq şöbəsi olmadığından, Cəlal özü müstəqil olaraq heykəltaraşlığı da öyrənməyə başlayır. O günlərin həzin bir xatirəsi. Cəlal Qaryağdının xatirələrindən. Cavanlıqda çox şey görmüşəm. Kasıbçılıq da olub, kalan pul qazandığım vaxtlarda. Körpəliyimdən anam rəhmətə getmişdi deyə bizə xalam baxırdı. Dolanışığımız yaxşı deyildi. Bir təhər girlənirdik. Amma indiki cavanlar kimi əlimizi əlimizin üstünə qoyub oturmurduq. Cəlal qar yağdı olana kimi bu lələşim bilirsən nə zülümlər çəkib. Bakıda rəssamlıq məktəbində oxuyurdum. Heydər Əliyevin qardaşı Hüseynlə bir otaqda qalırdım. Çarpaylarımızı baş-başa qoyardıq. Otaq o qədər dar idi ki, mən otağın o başına keçəndə Hüseyn gərək bu başında duraydı. O da imkansız idi. Axırıncı sinifdə oxuyanda qəzetlərdə işə düzəldik. Mən gənc işçiyə yeni yola, Hüseyn isə kommunistə. Qəzetlərə siyasi karikaturalar çəkirdim. O vaxt Hüseyn Cavid, Müşfiq, Cabbarlı tez-tez redaksiyaya gəlirdi. 18 yaşımda rəssamlıq məktəbində dərs deməyə başladım. Oradakı müəllimlərin hamısı Rus, Yahudi və başqa qeyri-millətlərdən idi. İlk Azərbaycanlı müəllim mən oldum. 1928-ci ildə 21 yaşlı Cəlal Gürcüstanda Tiflis Rəssamlıq Akademiyasının heykəltaraşlıq şöbəsinə daxil olur. Tiflisdəki təhsil təqaüdünü Azərbaycan ödəyirdi. Gözlənilmədən təqaüdün kəsilməsi Cəlalın maddi durumunu çətinləşdirir. Valideynləri yoxudur ki, ona pul göndərsinlər. Ona görə də özünü dolandırmaq, təhsilinə yarımçıq qoymamaq üçün ağır işlərdən yapışır Cəlal. Daş, semin daşıyıb fəhləli etməli olur. Cəlal Tiflisdə keçirdiyi acı sıxıntılardan təhsilini yarımçıq qoyub Bakıya dönür. İmkansızlıqdan geyinməyə ayaqqabı da tapmırdım. Bu əziyyətlər məni sənətkar elədi. Bir gün eşitdim ki, Oktyabr inqilabının il dönümü münasibəti ilə müsabiqə keçirilir. Mən də böyük bir plakat işləyib apardım. Gördüm, burada elə işlər var. Valla, utandığımdan plakatı divarın küncünə söykədim ki, heç kəs görməsin. Münsiflər heyətindən kiminsə gözü bunu alır. Plakatı açmağı xahiş elədi. Xoşları gəldi. Stalinin şəkli idi, onun arxasında cəmaat. Mərkəzi komitənin binası önündə də Lenin. O vaxt belə idi də, 20 min manat mükafat aldım. İşin qiyməti də ayrıca. Dostlarımla bir qoyun aldıq, kebabdan vurduq canayı. Sonra daha pul körlüğü çəkmədim. Dövlətləndim yavaş-yavaş. Cəlal Qaryağdı это был человек, который в основном достигал высот творчества не столько за счёт школы, пройденной им, сколько за счёт природных возможностей. Это, как часто говорят, он был скульптор от Бога. То есть сама природа так его одарила такими способностями, что ему все удавалось очень легко и довольно быстро. Я хочу сказать, что Джалал Кариагды был продуктом именно своего времени. Вот это довоенное время, после... Это время, когда оно сопровождалось глобальными историческими изменениями в масштабе всего земного шара. То есть Октябрьская революция была, потом Советский Союз, потом война. Это все события эпохальные. На фоне этих событий развивалось творчество вот наших первых азербайджанских скульпторов, в том числе и Джалала Кариагды. Мен 48-ci ildə rəssamlıq məktəbinə daxil olanda Azərbaycanda 3 dənə demək olar ki, heykəltaraş vardı. Onların birisi Sapsan Fuad Abdurrahmanov, bir də Cəlal Qaryağdı.
Dahi ayrı yox, heç kim yox idi. Üç dənə heykəltaraş vardı. O zaman Rəssamlar Akademiyası yox idi. Hamımız oxuyurduq Əzimzadə adını Rəssamlar Məktəbində. Hər il bir dənə sınıfı verirdilər, bir dənə bunlardan, üç dənədən bir adama. Mən düşdüm Sapsaya. Mənim müəllimim olmuşdu Sapsay. Amma Cəlal Qaryağdı, mənim rəsim müəllimim olubdu. Biz həm heykəl dərsi keçirdik, həm də rəsim dərsi keçirdik. Ona baxmayaraq ki, mənim rəsmim müəllimi olmuşdu Sapsay, əsl heykəltaraş müəllimi də məndə Cəlalıdır. O Tiflisdə oxudu, müharibə vaxtı 2 il, 3 il Tiflisdə oxudu, döndü, qayıtdı, gəldi. Onda bu Allah vergisi vardı onda. Çox olduqca istedadlı adamıdır. O heykəltaraşlığın müxtəlif janrlarında işləyib. Monumental heykəl, portret, büst, qarilyef, barilyef. Həzə Aslanovun Lənkəranda qoyulacaq heykəlinin dövlət komissiyası qəbul etmişdi. Və biz, mən onda emanatxanada idim. Dəccalanla söhbət edəndə dedim ki, biz belə qəbul elədilər belə. O nəsə fikrə getdi. Heç nə demədi. Gecənin bir vaxtı idi. Mən aşağıda yatırdım, o isə yuxarıda idi. Gördüm səs gəlir. Saat 3 olar, 4 olar. Bu nə səsdir? Emanatxananın qapısını açdım, gördüm ki, Cəlal müəllim əlində mişar, heykəlin o şinelini mişarlayır, belə qısa bir yerini mişarlayır. Dinlənmədim, bir söz demədim, fırladım yavaş-yavaş keçdim qabağına ki, o bilsin ki, mən uşaq ayrılmışam. Kəsdi, qutardı, sonra palçıqdan götürdü, onun ayağında olan o batinkanı düzəltdi. Dedi ki, hə, bax, bu oldu, əsl general deyir. Mən deyirəm, axı, biz komissiya yox, deyir, bu deyir, gəldi, deyir. Bu gəldi, bu belə olmalıdır, bu tamamlandı bu əsər. Komissiyanın görmədiyi səhvi mən gördüm və bunu eləməli idim, bunu yarımçıq bıraxa bilməzdim. 60-cı illərin əvvəllərində mən Əzim Əzimzadə adına rəssamlıq texnikumunun heykəltaraşlıq bölməsində qəbul olunanda, orada oxuyanda demək olar ki, bizim nəslin gənc heykəltaraşların bəxti yaman gətirmişdi. Biz məşhur heykəltaraşlarla bir emalatxanada, indi Kirxə deyilən yerdə birlikdə çalışırdıq. Bəxtimiz onda gətirmişdi ki, biz bu böyük, çox məşhur heykəltaraşlarla demək olar ki, onların işlərini hər gün görürdük, onların necə işə münasibətlərini hiss eləyirdik. Cəlal müəllim şəxsən mənə dərs deməsə də, amma bu böyük ustad kimi bizim kursun bütün deməli işlərində iştirak eləyirdi. Cəlal müəllim bizi dəvət eləyirdi, öz emalatxanasına çağırırdı, orada bizə bəzi tapşırıqlar verirdi. Onun işlədiyi monumentlərdə bizim də zəhmətimiz olurdu. Və beləliklə biz necə kömək eləyə-eləyə ona, özümüz də ondan çox şey öyrənirdik. Я хочу, как очевидец, немножко рассказать не с протокольной стороны, а так вот как очевидец, как человек, который был намного младше его, тогда возраст, в то время 10 лет, при том возрасте, оно имело большое значение. Он, Джалал Карягды, Фуад Абдурахманов, Ахмедов Усейн, это были люди уже как бы другого поколения. Это люди, которые сформировались в военное время. Мы же, как я, Мамедов Тука и многие другие, мы сформировались, наше творчество сформировалось в послевоенное время. Поэтому, когда шла война, огромная, глобальная война, и город Баку был прифронтовым городом. Мы в это время учились в художественном училище. В художественном училище классы помещались в том же помещении, что и индивидуальные мастерские скульпторов, в том числе и Джалала Карягды. Это так называемая кирха, немецкая церковь, которая была приспособлена для работы скульпторов в силу того, что там был большой зал и был верхний хороший свет. Поэтому мы, студенты, каждый день видели наших старших товарищей,
каждый день видели, с ними соприкасались, были в курсе дела их работ. Там у нас проходили наши занятия. Bacım heykəltəraş Hüseynova Məxfirət diplom işi idi. Məni də onun natura kimi apardı emlatxanasına. Orada o vaxt Cəlal mənim ilk dəfə orada gördüm. Səmməd Vurğunun heykəlini düzəldirdi. Böyük heykəli idi. Mən məhtər qalırdım ki, insan bu qədər boyu böyük bir heykəl. Bir neçə dəfə orada böyük heykəl işləyən yerdə mən sənətkarı ilə gördüm. Yay idi. Hərdən deyirdi ki, bacımın işini mən suluyordum, siz ki, palçıq tez qurumasın deyənə. Cəlal deyirdi, ay qızım, gəl bu heykəli sən də hərdən sulay. Çünki mən bir burada olmuram, o da sulay ki, çatlamasın. Bir dəfə, demək, bir də sulayası gördüm ki, çat yerləri var. Demək ki, çat olan yerləri su vurma, orada su girəndə daha da genişlənər. Mən də dırmaşdım yuxarı, əlimə palçıq aldım, başladım bu çat yerlərini palçıq doldurdum ki, bu çat yerlər su girməsin. Mənə həvəs gəldi, maraq gəldi ki, bu palçıqdan belə necə insan düzəlir. Cəla gəldi, aaa, çox gözəldir, səndə hissiyyat var. Sən heykətaraş olmalısın. Başladı mənə öyrətməyə, bacım da Tiflisə getdi akademiya girməyə. O diplom işi Cəla dedi ki, mən sizə kömək elərəm, bu işi sən bir yerə verərsən. Bu iş palçıqda qaldı, mən də gedib gəlirdim, yenə işi səriyirdim, örtürdüm. Eyni zamanda palçıq Cəlal dedi ki, otur sən burada kapirovka demək, başqa heykəllərdən qulağını, burunu düzəltginə. Mən sənə hazırlayım, daxil ol. Elə oldu, oradan da hazırlaşdırdı, bir il mən hazırlaşdım, onun sinifində yenə getdim. Birinci dəfə əlimə qələmi, amma qələm almamışdım əlimə, yəni qələmlə şəkil çəkmirdim. Elə birinci kurslarla, onlarla işlədim. Hazırlaşdırdı, o bir sil daxil oldum, 5 il mənim müəllimim oldu. Həm demək, rəsim müəllimim, həm də palçıqdan, heykəltaraşlıqdan dərs dedi mənə. 5 il oxuduq. Mən əvvəlcə doğrudan onun sənətinə vuruldum, onun xəsiyyətinə vuruldum. Bir də gördük, elə həyat qurduq. İkinci kursda qızımız oldu. Amma dedi ki, oxumağa davam elə. Mən nəsə utanırdım, gəlmək istəmirdim oxumağa. Dedim, mütləq oxumalısın, oxu. Oxudum, qutardım. Cəlal Qaryağdı sənəti bədii məziyyətlərinə görə Azərbaycan heykəltaraşlığının yüksək nailiyyətlərindən sayılır. Очень был даровит, вот, очень обладал хорошим слухом, хорошо рисовал, хотя он, скульпторы все хорошо рисуют, но он особенно хорошо рисовал, потому что в долгие годы работал в редакции, где он правил весь иллюстрационный материал в редакции «Известий», коммуниста, центральный орган тогдашней партии большевиков. Он там работал, по-моему, главным художником какое-то время. Я могу сказать, что работы, которые он делал, они рождались стремительно. Вот, например, этот барельеф, который установлен в музее Низами, он был создан за несколько дней. Просто поразительно, как это быстро у него все получалось. И очень динамичная, красочная, такая яркая в пластическом отношении работа. То же самое касалось всех его портретов. Все эти портреты, которые он делал, они были сделаны, как у нас говорят, на одном дыхании. Вот он начал, и через 2-3 дня, или иногда через неделю, портрет уже был готов. Azərbaycan klassiklərinin Nizami Muzeyinin fasadını bəzəyən heykəlləri cərgəsində dahi Azərbaycan şairi Molla Pənah Vaqifin mərbərdə əbədiləşən ayaqüstü abidəsi Cəlal Qaryağdının çoxsaylı sənət uğurlarından biridir.
Hətta bir gün Cəlalla küçədə rastlaşan o vaxtın dövlət rəhbəri Mir Cəfər Bağırov ona "Afərin cavan oğlan, sənin Vaqif abidən mənim çox xoşuma gəldi." Sonra Cəlalın Samur Dəvəçi kanalında çalışan Bakı fəhləsi obrazı ilə maraqlanır. Hazır heykəli görəndən sonra onu bəyəndiyini bilir. 5-ci kursda oxuyurduq. Gəldi, diploma çıxmalıyıq. Rüsunuqlarımıza baxdı. Yox, siz hələ heç nə bilmirsiniz. 5-ci kursda bizə götür, 1-ci kursda çəkilən natürmortları qurdu. O birisi kursun uşaqlar gəlirdi, gülürdü, biz də utanırdıq. Ancaq deyir, kub, silindir. Bu sizin deyir, elə bir binanın fundamentidir. Bax, buradan başlayın. Bir də naturadan çox şey. Natura, natura, natura. Ən çox sevdiyi də o rəssamın Michelangelo-dur. O deyirdi ki, sərgiyə gedəndə belə-belə baxmayın. Oxuyun, deyir onu. Oxumaq lazımdır dərindən. Bu rəssam ya heykəltaraş burada nə demək istəyir? Bu rəngi niyə bax belə verib? Bax, bunu niyə belə əlini, barmağını, bax, bu necə, o deyir, elə belə verib. Onun ən stol üstü kitabı Michelangelo idi. Onun əsərlərini ancaq onunla bax, göstərirdi, bax, bu xətt nədir, o nə xətti, bunu niyə belə göstərir, bu ışıq burada niyə verirdi? Cəlal müəllim təbiətdən, Allahdan belə bir vergi var idi ki, bu əli nəyə vururdu, bu monumental əsər yaranırdı. Onun hətta burada gördüyümüz bu kiçik əzimli əsərlərində hamısında böyük monumentallıq var. Son illər belə gətirdi ki, biz Cəlal müəllimlə qonşu olduq, emalatxana qonşusuyduq. Və demək olar ki, hər həftə görüşürdük. Ya mən onun emalatxanasına gəlirdim, ya o mənim yanıma gəlirdi. Nəsə, çox gözəl qonşuluğu da var idi. Bir dəfə yadımdadır, İsim Əlikzadənin, o böyük yazıçımızın qəbrüstü abidəsini mənə həvalə eləmişdilər. Nəsə, bu iş üzərində çalışırdım. İş mənə heç cürə qanı eləmirdi. Nəsə, ilişib qalmışdım, olur heykəl təraşdıqda belə şeylər olur. Hansı bir cizginisə tuta bilmirsən və iş getmir. Elə bu vaxt gördüm, Cəlal müəllim zəng elədi ki, yerində sən dedim, bəli, çayın var, dedim, var Cəlal müəllim, buyurun. Bir də gördüm, Cəlal müəllim gəldi, oturduq, çay içdik, biraz söhbət elədik. Sonra bir döndü, belə arxaya baxdı, bu nə işləyirsən? Dedim, İsim Əlikzadə, dedi, o yaxşı kişiydi, mən onu şəxsən tanıyırdım. Deyirəm, amma Cəlal müəllim, alınmır nəsə. Durdu, belə baxdı, işə baxdı, yadımdadır o, belə köpüş barmağı ilə bir belə üzündə bir xətt qoydu. Dedi, bu yoxdur səndə. Gördüm, iş dirildi, iş alındı. Yəni, bu onun həm təcrübəsindən irəli gəlirdi, həm də böyüklüyündən irəli gəlirdi ki, o bir barmaq cizgisi ilə işi tam dəyişdirə bildi və məni, necə deyim sizə, bu işə təzdən həvəsimi qaytardı. Cəlal böyüklə böyüdü, kiçiklə kiçikdi. Məsələ, heç yadımdan çıxmaz, biz qutarmışdıq 53-cü ildə, orada gedirdik şeyə. Nədir, oxumağa. O zaman burada akademiya yox idi. Cəlal da o zaman Leylin heykəlini düzəldirdi. O həmən şeydə kilsədə, Nemes kilsəsində Leylin heykəli ucalmışdı. Dedi, gəlin bunun əqqablarını görürsünüz, bu əqqabları eləyin. Mən yaxşı əlimlə pul verəcəm, gedəcəyiz oxumağa. O əqqabları mən düzəltdim orada, onun əyaqlarını Leylinin. Onda pul verdi bizə, yol pulu verdi, biz getdik oxumağa. Cəlal belə o tərəfdən çox belə rəy açıq olanıdır. Hamıya kömək eləyən adamıdır. O mənə ilk dəfə həmin müəllimim olmuşdu. Həmin də ki, məsələ, gözümü açdıb, həyatı o mənə örgətdi. Yax, heç yadımıza salıram, ilk dəfə, məsələ, restorana o mənə apardı. İlk dəfə getdik restorana, köynə intürüstə sifariş verdi orada. Nəsizdə, uşaqlar, küşlə, bəhərətdik, mən də onların içində. Nəyisi, nə yemək istəyirsiniz? Onunla, bununla, kebab, onu nə bilən, sifariş verdi. Ofisiyat gedəndən sonra, deyirəm, Cəlal, axı, sən bu qədər şeyi sifariş verdin. Bək, çörək demədən axı. Bək, çörəksiz yiyecək bunu. Dedi, hədə, otur, çörək, restoranda zakaz verməz, çörək özü gələcək, çörək də gələcək. Tanrı ona böyük istedad bəxş etmişdi. İstedadlı rəssam, heykəltaraş, qrafik və nəqqaş kimi təbiəti qavramaq, duymaq bacarığına malik şəxsiyyət idi. Dolğunluq, dərinlik, formanı duymaq, plastikanı dərk etməsi onun böyük sənətindən xəbər verirdi. Cəlal öz fikirlərini əvvəlcə kağızda çəkirdi. Kağıza çəkməmiş şeyfə çəkmirdi, heç nə eləmirdi. Bir də gözü oturub evdə çörək yiyirdi və əlinə, mənə bir dənə qələm gətirin.
Vay o gün olur ki, biz qələmi gec gətirik. Siz necə adınızı deyir, rəssam qoymuşsunuz. Bu evdə karandaş yoxdur. O şimdi gətirirdi, bir də gözü süfrənin üstündə çəkdi, o eskizlərini çəkirdi. Bir də gözü əlinə kağız keçməyəndə kibrit qutusunun üstündə çəkirdi. İnanız, baba Nərmanovun bu abilis qəlirdi, o Maryakam Kaspili üçün onları, hamısı bunlar konkursa qalib gəlib, amma düz həyata keçmədi, sonra hər şey vəziyyət dəyişdi. Yəni ki, bu adam bütün gün karandaş qələm onun əlindən düşmürdü yerə. Çəkirdi. Amma palçığa keçirdən də öz fikir eskizlərini. İnanırsınız onu ancaq, demək olar ki, bir iki günə əgər böyükdüsə də, 40 dəqiqəyə, 50 dəqiqəyə o eskizlər hazır olurdu. O qədər tez işləyirdi. İşləyəndə də qulağı heç nə işləmirdi, siz yanında top atılsın. Dostluğu bacaran insan idi. Yaş fərqinə baxmayaraq, o hamı ilə sıx münasibət yaradırdı. Mənim belə bir balaca yumoristik olsa da bir hadisə yadıma gəlir. Bir dəfə mən emalatxanaya gəldim. Səhər tezdən idi, heç kim yox idi emalatxanada. Cəlal müəllim də öz otağından çıxıb qışqırdı ki, ay kim var burada? Mən yaxına gəldim ki, Cəlal müəllim, mən gəlmişəm. Hə, yaxşı deyir gəlmişsən, oğul get o vaxtı da vağzal tərəfdə, deməli, piraşkilər satırdılar biri 5 köpüyə. Çıxartdı, xeyli pul verdi ki, get bunun hamısına piraşki al gətir. Mən də getdim, yekə bir kulok düzəltdilər. Piraşkiləri doldurdum içində. Nəsə, yolda gələ-gələ piraşkini niyə belə vururdu ki, uşaq, cavan uşaq olasan, nə bilim, belə. Nəsə, bir könlümdən keçdi ki, birini götürüm, yiyim. Sonra dedim, yox, Cəlal müəllimdir, bu yaxşı çıxmaz birdən bilər. Nəsə, gətirdim əmalatxanıya, kuloku verdim ona. Cəlal müəllim döndü, üzünü oyana çördü. Bek, bek, onun bir iti var idi, o iti. Çağırdı bek, elə bek yaxına gələndə götürdü, belə hamısını səpələdi yerə ki. Sonra mən illər keçəndən sonra onu Cəlal müəllimə danışdım ki, Cəlal müəllim, bəs axı, belə bir iş olmuşdu. Mən birini istəyirdim, yiyim, amma qorxdum sizdən, nəsə yemədim. Uğunum getdi gülməkdən, dedi, nahaq yerə sən gərək, nə qədər istəyirdin, yiyərdim. O özünü təkrar etməyi sevmirdi. Əsərləri də bədilik, kompozisiya baxımından biri digərinə bənzəmirdi. Dahi Azərbaycan şairi Mirzə Ələkbər Sabirin ölməz surəti. Cəlal Qaryağdı çox gərgin form axtarışlarından sonra istəyinə nail olub. Şairin bədii obrazını mənalandırmağı bacarıb. Kürsüdə əyləşib zəmanəsinin acılarından, haqsızlığından ağır düşüncələrə dalmış şairin dahi uzaq görənliklə söylədiyi misralar yada düşür. Nə qəm, uğratsa da bir gün məni ifnaya zaman, mən gedərəmsə, məramım yenə dünyada durar. Bakının qonağı olmuş görkəmli rəssam, akademik Nikolay Vasilyeviç Tomski şəhərimizi gəzərkən Sabirin mühtəşəm heykəlini görəcək, bu əsl monumental sənət əsəridir, demişdir. В силу ряда причин он был человеком, который не вписывался в обыкновенные рамки обыкновенного человека. То есть вся его биография, его поведение, его воспитание, его стиль поведения даже, вот окраска, она была очень оригинальной, очень яркой. И я еще раз говорю, что если я был бы хорошим новеллистом, я бы целую серию новелл написал бы о его жизни и творчестве. Я могу только сказать, что очень необычный, очень яркий, очень даровитый был человек. Человек, который нормальные, обыкновенные формы, нормы, дисциплины с ним не сочетались. Характер поведения был другой. Уже то, что он один из первых владельцев автомобиля легкового в Азербайджане, он был один из первых, и его, так сказать, приключения, связанные с этим, они тоже очень характерны для него. Он был шумный человек, он был очень громкий, он громко разговаривал, он жестикулировал. Он...
какие-то, вдруг раздавался смех, вдруг чего-то, любил пошутить, любил побаловаться и пошалить. Это так, буквально так. Он любил веселую, увлекательную, азартную жизнь. Вот это его характер. Onun yaratdığı sənət əsərlərindən razı qaldığını söyləmək çətindir. Ancaq çox sevdiyi əsəri vardı. Deyirdi ki, hər bir yaradıcı adamın ruhuna uyğun üzərində sevərək işlədiyi bir obraz olur. Natəvanın büstü də mənim məhəbbətlə yaratdığım işdir. Abidədə şairənin poetik dünyası, daxili zənginliyi, Azərbaycan qadınına xas məlahət, həya, ismət bənzərsiz cizgilərlə işlənib. Bu büst Moskvada keçirilən sərgidə böyük uğurla qarşılandı və sənətkarın Cəlal Qaryağdının adı ilə birlikdə ensiklopediyaya salındı. Təəssüf ki, Bakıda keçirilən sərgilərin birində Natəvanın büstü uğurlandı. Sənətkar ömrünün sonuna dək həmin büstün niskillə xatırlayır. Doğması itkin düşmüş səsrətli kimi onun tapılacağına ümid bəsləyirdi. Həyatda oturmuşdum. Biz deməli həyat qonşusu da sayılırıq. Bir də gördüm, gözəl bir tütək səsi gəlir, o çoban bayatısının səsi gəlir. Durdum tez radionu, qurtdaladım, nə qədər kanal var, hamısını gəzdirdim, görürəm, yox, nəsə tuta bilmirəm bu musiqini. Sonra hasardan baxıb görürəm ki, Cəlal müəllim oturub, tütəkdə belə həzin, o profesionallara, necə deyim sizə, profesionallarda olmayan bir həzinliklə o musiqini çalırdı. Yəni, bu talantlı insan, bilsiz Allah tərəfindən verilən talant bir tərəfli olmur. Cəlal müəllimin simasında çox şaxəli talant nümunəsini mən həyatımda gördüm və bununla fəxr edirəm ki, Cəlal müəllimlə mən şəxsən tanış idim, Cəlal müəllimin ailəsini çox gözəl tanıyıram və bununla fəxr edirəm. Skripkada muğamı çalıb. Birinci dəfə mənim qardaşım da skripka çalan olub. Skripkasını götürdü. Götürdü, bir az elə o notdaydı, bu hansı simlədir, hansı simlədir. Bir də gördük muğam çalır onun skripkada. Piyanina, qızım, bir piyanina. Piyanina, çox gözəl piyana çalmağı var idi. Yaxşı Cəlalın tütəkləri var. Bir gözəl, bir həzin tütəklər çalır ki, əgər burada bir də biz həyat səhər tezdən dururdu. Əvvəlcə gülləri, ağaçlarını suluyurdu. Layab səhər tezdən dururdu. Ondan sonra oturduq, tütək çalırdı. Bütün burada ətrafdakilər yığışırdılar. İnanırsız, Cəlal deyirdi ki, gözlərindən deyir, yaşlı adamların da yaş axırdı o çalanda. Elə gözəl, elə həzin çalırdı. Elə Cəlalın özündə gözəl sulanırdı. Çox gözəl musiqi duyumu var idi. Bu hər işin öhdəsindən layiqincə gəlirdi. Gözəl rəqqas kimi neçə-neçə müsabiqələrdə diplomlar, mükafatlar almışdı. Mən bir modabaz oğlan idim. Şəhərdə ilk dəfə Charleston şalvarını mən geyinmişəm. Başıma da şlyapa qoyardım. Hələ sizə caz oynamağımdan deyim. Tangonu, rumbanı, vals bastonu oynayanda heç kəs yerindən durmağa cəsarət eləməzdi. Həmişə də mükafat alardım. Adımı da qoymuşdular, vals baston. Bəlkə də elə doğma köklərə bağlılığındandır ki, Azərbaycanın tanınmış simaları Cəlal Qaryağdı tişəsinin əsas qəhrəmanlarıdır. Sənətkarın naturadan yaratdığı büstlər, bəstəkarlar Qara Qarayev və Fikrət Əmirov, mahir atıcı Ziba Qəniyeva, təyyarəçi Adil Quliyev kompozisiya orijinallığı ilə seçilir. Niyazi hövsələsiz adam idi. Gələndə də Həcər xanımla yoldaşının həyat yoldaşını gətirirdi onu. Niyazicən, bu sən çay içməlisə, bu dərmanlarındır, əzildi. Dedi, Cəlal, neynisin elə tez qutar, mən oturma hövsələm yoxdur. 45 dəqiqə inanırsınız onun portretini çək. Niyazi dedi, Cəlal, bəsdir, mən özüməm. Bunu Niyazi özü deyib, dilinlə deyib, qutardıq, bu iş mənəm. Və bu tərdə bu qəbul olunacaq. Doğrudan da o işi çox gözəl alınıb. Cəlal Qaryağdı работал над самыми в тот момент известными работами, потому что он выиграл конкурс на памятник Ленину для у дома правительства, он выиграл конкурс на памятник Нариманова, он работал над этими памятниками несколько иначе. Он, видимо, сознавая где-то
подспудно, хотя, в общем, производил человека богемы, человека такого веселого и не очень дисциплинированного, но когда он работал над монументами, вот этот груз ответственности, видимо, на него влиял, они шли не так быстро, они шли какими-то такими рывками. Görkəmli dövlət xadimi, yazıcı Nəriman Nərimanovun monumental abidəsi. Dırnaqarası beynəlmiləlçilər Moskvaya, səlahiyyətli dövlət qurumlarına qucaq-qucaq məktub göndərib aranı qarışdırırdılar. Milliyyətçə erməni olan bu kəslərin ittihamları o idi ki, azərbaycanlılar Bakıda Kirovun heykəlindən uca abidə ucaltmaq istəyirlər. Bu məsələdən xəbər tutan Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Heydər Əliyevin qətiyyəti, şəxsi nüfuzu sayəsində rəsmi surətdə bu söz-söhbətlərə son qoyuldu. 1972-ci ildə Bakıda Nəriman Nərimanovun əzəmətli abidəsinin açılışı oldu və mədəni həyatımızda əlamətdar hadisə kimi xalqın milli şuurunun yüksəlməsində, milli azadlıq hissinin oyanmasında mühüm amilə çevrildi. Şəhərin səs-küyünü sevməzdi. Ən çox tapındığı məkan şəxsi yaradıcılıq emalatxanası idi. Emalatxanada da çalışırdı, ovada gedirdi, idmanla da məşğul olurdu, rəsmi tədbirlərdə də iştirak edirdi, ovdan sonra dostlarını başına yığıb ləzzətlə kebab da çəkirdi. В силу того, что он был охотник, у него было много охотничьих собак, то одна, то другая, которых он очень любил, очень за ними следил. И это вот охота и вот эти домашние животные, которых он очень охранял, очень за них, о них заботился, они тоже составляли в какой-то степени часть его жизни. Он любил охоту, потому что этот способ жизни ему нравился. Природа, озеро, в резиновых сапогах, в камышах. Вот это не доспал, переспал, вернулся, стрельба, утки летят. Это была его характерная для него тип жизни. Təbiəti çox istəyirdi. Bizi həmişə, bax, mənim qızım balaca idi, ova aparırdı. Hər yerlərə getmişik onunla ova. O vaxtı kolxoz, safoz vaxtlardı. Eşi xəbər verdi kolxoz sədrlərinə ki, Cəlal gəlir, buradan keçəcək, ova gedəcək. İnanırsınız, orada içib süfrə açılırdı. Orada bir qonaqlıq verilirdi. Qaydan baş bir qonaqlıq verilirdi. Təbiəti çox, ən çox da Qubanı istəyirdi. Əgər biz harasa gedəcəkdik uzaq yollara da maşınla gedirdik. Gedib Qubada iki gün dincəlməsəydi bu yola çıxdıq. Mən oradakı bütün yorğunluğum çıxır. Sonra gedirik. İndi ya Yesindikə apardı, ya Kislavoskaya, ya Moskvaya gedib gəlmişik. O biti də özümüzlə. Burada Moskvaya gedib, o biti də yanımızda olub. Dünyasını dəyişən görkəmli şəxsiyyətlərin unudulmaz simalarını daşda əbədiləşdirən Cəlal Qaryağdı, xalq şairi Səməd Vurğunun, akademik Yusif Məmmədəliyevin, Cənubi Azərbaycan Azadlıq Hərəkatının lideri Pişəvərinin, romanlar ustası, yazıcı Məmməd Səid Ordubadinin Fəxri Xiyabandakı qəbrüstü abidələrinin müəllifidir. У него была автомашина, которая так его товарищ, соратник Фуад Абдурахманов эту, значит, машину назвал «Антилопа Гну». Почему «Антилопа Гну»? Потому что она один раз попала в аварию и настолько сильно там перевернулась, перекрутилась, что Джалал, он, видимо, машину тоже как-то любил, не стал ее менять, а сделал из нее файтон, то есть открытую машину, но из водопроводных труб, там каркас сделал. Она была довольно смешная. Джалал çok машин seven adamıdır. Машину çok severdi. Hatta mesela bak burada yol burada ortalıkta bak burada ben yaxşı yadımdadır. Maşın dururdu, öyle təzə maşını götürdü, əlində svarkanın maşını, damı yoxdu, kəsdi atdı, tolladı. Ay, Cəlal, nə qarırsan sən? Deyir, boddun, maşın açıq olanda yaxşı olardı. Bizi də oturdu, doldururdu maşına, gedirdik şəhərdə.
sürürdü. Bizə deyirdi, şeyi də siqnalı işləmirdi. Deyir, çığırın ki, yol versinlər bizə gedək. İndi gəlirəm, yadıma düşür, deyirəm, ay canım, görmədim bu günləri. Gör, nə tər maşınlar varsa, nə tər yollar var bu günləri. Yazıq, görmədim bu günləri. Məlum Bakı zəlzələsi baş verdi. İnsult keçirib yatağa düşən 8 yaşlı qocaman sənətkar bir həftədən sonra haqq dünyasına qovuşdu. Cavab həmişə deyirdi ki, sənət əbədidir. Sənətkarlar ölmürlər. Onlar sənətlərindən yaşayırlar. Həmişə çalışın ki, elə sənət yaradın ki, yəni işləmək xətrinə yox, sənət xətrinə işləyin. Cəlalın 40-ında belə oturmuşdum, onun bizim sənət dostlarımız, qohumlarımız oturmuşdu. Birdən elə bunu mən şeir kimi, yox elə söz kimi dedim ki, daşları mum kimi əzib əlinlə bir daha can verdin dahi kəslərə. Sənət əbədidir, həyat səfani. Bunları sən bizə deyirdin, Cəlal. İndi özün döndün bir daş heykələ. Bax, bu şeir mənim belə Cəlalın o sözdə yadıma düşdü. Ki, doğrudan da həmişə bizə deyirdi ki, sənəti sevin, sənəti qiymətini bilin, ucuzlaşdırmayın sənəti. Cəlal Qaryağdının övladları onun işinin layiqli davamçılarıdır. Oğlu Cəlil həm heykəltaraş, həm də tərtibatçı dizayner kimi, qızı Nani isə rəssam kimi sərgilərdə uğurlar qazanır. Həyat yoldaşım Cəlal Qaryağdı rəhmətə gedəndən sonra onun Fəxri Xiyabandakı qəbir üstü abidəsini oğlum Cəlil Qaryağ düzəldib. O mənim üçün ata idi, o mənim üçün gözəl bir insan idi. Onu itirəndə mən hesab elədim ki, atamı çoxdan itirmişdim. Onu da itirəndə elə bildim, həyatda mən ikinci dəfə yetim qaldım. Belə bir adam idi. Ona görə onun haqqında indi də yenə də danışanda mən qəhərlənirəm. Mənim üçün ağırdı, çətindi. Cəlal Azərbaycan heykəltaraşının tarixinə giribdi. Çünki bu ilk Azərbaycan milli heykəltaraşlarındandır. Cəlal müəllim, deməli, özündən sonra gələn nəsillər üçün bir örnək idi. Ustad idi, talant idi, monumentalist heykəltaraş idi. Cəlal müəllimdən çox nəsillər çox şeylər öyrəndilər. Cəlal müəllim bu həyata gəldi, gözəl bir, necə deyim, qalın iz buraxdı və bu indiki nəsillərə yox, hələ çox nəsillərə örnək olaraq qalacaq. Sərt, amansız axarında belə Cəlal Qaryağdı saf, təmiz dünyasından baxırdı insanlara. Onda qocalıq müdrikliyi də vardı, uşaqlıq məsumluğu da. Qaryağdı sənətkarlığının gücü, qüdrəti milli köklərə, ənənələrə bağlılığındadır. Bu keyfiyyət onun sənət palitrasının solmaz boyalarıdır. Cəlal Qaryağdı tunç, granit, mərmər kimi qiymətli daşları əlində mum edib nadir sənət inciləri yaratdı. Zövq verən, qürur doğuran bu mühtəşəm əsərlər azad, yaradıcı əməyin təntənəsi idi. Belə kamil sənəti ilə ürəklərdə əbədiyyət heykəlini ucaltdı. Xalq rəssamı, dövlət mükafatı laureatı, qüdrətli heykəltaraş Cəlal Qaryağdı.